Rəşad bəy, Azərbaycanın nəqliyyat sistemi qışa hazırdırmı? Ümumilikdə ilk yağan yağışlar göstərdi ki, biz demək olar ki, hazır deyilik. Belə ki, burada bir mənalı olaraq konkret bir qurumu günahlandırmaq da olmaz. Yəni, biz gördüyümüz kimi yağış suları şəhər küçələrini ağuşuna almışdı. Burada konkret olaraq bir qurumu günahlandırmaq olmaz. Demək olmaz ki, tutaq ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin günahıdır. Burada bir neçə qurumun birlikdə günahı var. Bu qurumlardan biri Azərsudur. Azərsu belə ki, su kanalizasiya təchizatı o qədər də qənaət bəxş halda olmadığı üçün şəhər yollarında kanalizasiya sistemləri və drenaj sistemləri yetərincə bu işi görə bilmədiyi üçün, çatdırmadığı üçün şəhər yolları suya qərq olunmuşdu. Və bunun günahı birbaşa olaraq həm Azərsunun, həm Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin, həm də yerli icra orqanlarında görürəm mən. Hansı ki, bu üç vacib dövlət qurumu bərabər çalışmırlar. Ayrı-ayrılıqda fərdi çalışırlar və nəticəsi də göz qabağında olur. Bir neçə gün öncə Bakı kartda müəyyən problemlər yaranmışdı. Sizcə normal vəziyyətdə, yəni bu cür problemlərin yaranmasına səbəb nədir? Belə deyim, Bakı kart sistemi metro və avtobuslar üçün nəzərdə tutulmuş bir sistemdir. Bakı kart sistemində vahid bir mərkəzdən, dispetçer mərkəzindən idarə olunur ki, hansı ki terminallarda problem olduğu halda birbaşa vahid mərkəzi ötürülür. Və vahid mərkəzi ötürülən zaman dərhal ora bir qrupa göndərilməli və həmin terminallarda olan problemləri həll edilməlidir. Buna baxmayaraq, mən şəxsən özüm də rastlaşdım Bakı kartın problemi ilə. Azərbaycan Mühəndislər Universitetinin qarşısında şəxsən özüm rastlaşdım ki, terminal işləmirdi, ödəniş eləmək mümkün deyildi. Nəzərə alsaq ki, orada da 135 və 199 nömrəli marşrutların hər biri kartla işləyir və karta pul yükləmədiyin halda ictimai nəqliyyatdan istifadə eləyə bilmirsən. Bunun səbəbkarı, yəni aidiyyatı qurumdur, aidin məsələdir, Bakı Nəqliyyat Agentliyi və Nəqliyyatın İntellektual İdarə Olunma Mərkəzi, hansı ki, həmin o Bakı kart sistemi. Şimdi siz Bakı Nəqliyyat Sistemi Agentliyi tam olaraq normal çalışmır? Əlbəttə ki. Əgər bir astanovqaya, bir dayanacağa 3 avtobus bərabər eyni zamanda daxil olursa, deməli, vahid dispetçer sistemi yoxdur. Yəni, nəzərə alsaq ki, bir dayanacaq üçün yalnız 2 avtobusun daxil olması mümkündür və xırda bir misal, şəhərin Şamaxınka deyilən ərazisində bir duracağa, dayanacağa onlarla avtobus birdən daxil olur. Həm tıxacarı yaranmasına səbəb olur, həm də orada nəqliyyatın sırf olaraq həmin müddətdə dayanmasının bilavasitə səbəbkarı budur. Yəni, vahid bir sistem, vahid bir mərkəzdən idarə olunma, vahid bir dispetçer sistemi olmadığı üçün bu problemlər ortaya çıxır.